Azərbaycan Dövlət Akademik Milli Dram Teatrının mart ayına olan onlayn repertuarı açıqlanıb. Pandemiya səbəbilə bağlı olan teatrın repertuarı maraqlı tamaşalarla zəngindir. Teatrın mətbuat katibi Cavid Zeynalı bildirdi ki, tamaşaları xarici ölkələrdən də maraq artdığı üçün artıq ingilis dilində alt yazı ilə nümayiş etdirilir. Ve tamaşalar saat 19:00'da teatrın Facebook sayfası, YouTube kanalı ve resmi internet saytından yayımlanacak. Martın 6-sında Ölüler tamaşası nümayiş olunacak. Online şekilde martın 7-sində Boy Küsəyi, 10 martda Sərgüzəşt Vəziri Xan Lənkəran, martın 13-də 12-ci gecə yaxud hər nə istəsəniz, martın 14-də müfəttiş, martın 20-sində Qətibə İnanc tamaşaları nümayiş olunacaq. Martın 21-də isə bizim tamaşaçılarımız Dəli Yığıncağı tamaşasına baxa bilərlər. 27 martda Hamlet tamaşası, martın 28-də Ulduz yaxud Ədirnə Fəthi tamaşası və nəhayət 31 mart tarixində Qarabağnamə tamaşası bizim tamaşaçılara onlayn olaraq söylədiyim kimi adını çəkdiyim platformalarda yayımlanacaq. Azərbaycan Dövlət Gənc Tamaşaçılar Teatrı da bu ay üçün nəzərə tutulan repertuarını təqdim edib. Balacaların sevə-sevə izlədiyi Tıxtıq Xanım, Yatmış Gözəl, Göyçək Fatma, Pəri Cadı tamaşaları da repertuarda yer alıb. Qeyd edək ki, səhnə əsərləri müvafiq olaraq 12:00 və 18:00-da Sənət Ocağının sosial şəbəkələrdəki hesabları vasitəsilə nümayiş etdiriləcək.